Baxdınız xeyir. 4-cü sinif üçün Aryayımların hazırladığı online sınav imtahanının izahlarını verəcəm. Yarışa necə qatılmaq olar linkini atmışam. İstər WhatsApp qruplarımızda, istərsə də YouTube-un post bölməsində qeyd etmişəm. Daxil olub sizə özünüzü sınaya bilərsiniz bu videoya baxmadan öncə. Daha sonra yarışda iştirak etdikdən sonra hansı suallarda çətinliyiniz varsa, mən sıra ardıcılığı ilə hər birinin izahını verəcəm. Gəlin keçək suallarımıza. Verilmiş cümlədə feili hansı frazoloji birləşmə ilə əvəz etmək olar? Biz günün sonuna qədər işimizi bitirdik. Bitirmək, başa vurduq, qurtardıq mənasında. Düzü, cana gəlmək, cana gəlmək bezməkdir və yaxud da ki, kökəlmək. Başa vurmaq, bir şey bitirmək, nəyisə qaxınc eləmək mənasında ola bilər, bitirmək mənası var. Söz vermək ola bilməz, əldən düşmək yorulmaqdır. Söz vermək, birinə mikrofon tutursan söz verirsən və yaxud da bir işi yerinə yetirəcək və dair söz verirsən, amma burada bitirməkdən söhbət gedir, B variant olacaq. Hansı cümlədə fərqləndirilmiş söz iki hecalıdır? Baxaq. Deməli, hökm verildi, hamı evə getdi. Burada heç bir şey yoxdur. Hökm sözü, yəni araya hərif girmir. Mətin çox uzundur. Baxın, mətin, bir var mətin, iynə, bir də var iysiz. Bu iysizdir. Kitablarda olan mətinlərdən söhbət gedir. Burada mətin iradəli mənasında olur. Onun adiyyatı yoxdur. Bu mahnı sizə həsir edilibdir. Bir var həsir, sırrı. Bir də var ki, həsir. Hansı ki, nədən belə insanların yatanda altlarına qoyduğu həsirlər olur. Toxunma, əşya, parça mənasında. Amma C-də həsir, həsir etmək mənasındadır. Deməli, yoxdur bunda da. Xeyir ilə şər qardaşdır. Xeyir ilə şər. Bir var xeyir, yox. Bəli, xeyir, yox. İsizdir. Amma xeyir, i. Xeyir qüvvələr, şər qüvvələr. Yəni, mənfi və müsbət obrazlardan söhbət gedir. Yəni, buradakı o, i-dir. Xeyir ilə şər qardaşdır. Doğru cavab D variantıdır ki, iki hecalı. Yerdə qalanlar bir hecalı olmuş oldu. Müxtəlif cinsli qoşa samiti sözən deyiliş ilə yazışın mı, yoxsa mı? Bizə nə istəyir burada? Səhv istəyir. Hamballıq, çərşənbə, pambıq, mənbə. Pambıq da mıdır? Dəqiq. Mənbədə mə, b birləşməsi. Çərşənbə, şənbə, mə, b birləşməsi. Hamballıq da isə belə olur. Hamballıq. Burada M olmalıdır. A variantı səhv yazılıb. Dördüncü. Fəl sözünə hansı şəkildə əlavəsi sonu enicisi qoşa samitli söz olaraq qalar. Yəni bizdən demək istəyir ki, bax, fəl sözünün sonu enicisi qoşa. İki dənə N var enicisi qoşa samitli sözü. Biz buna saitlə şəkildə əlavə etsək, heç bir dəyişiklik olmayacaq. Amma samitlə əlavə olarsa, n-nın biri düşməlidir. Məsələn, fənlər. Samitlə başlanan şəkildə əlavə olmadan, n-nın biri yuxa düşür. Məsələn, adı lər var. D variantında dən var. Məsələn, fən, dən. Qoşa n-dan biri düşür. C-də də hamısı düşür. Amma B-də hamısı nədir? Saitlə başlayıb. Saitlə başlayanda fənni. Fənnə. Samit düşmür. Nə görə B variantıdır. 5-ci sual. Verilmiş sözlərdə neçəsi səhv yazılmışdır? Səhv yazılan sözü bizdən istəyir. Ehtiyat, təxəyyül, hekayə, ədəbiyyat. İyyat şəkilçisində ümumiyyətdir. Ədəbiyyat, riyaziyyat bu tipli sözlərdə qoşa y olur. Ehtiyac. Çünki burada, baxın,
ədəb sözün kökü iyyət orada leksik şəkildir. Ona görə qoşa yeyla olmalıdır. Sonra ehtiyac. Ehtiyacı da bir yer olur. Ehtiyac. Təxəyyüldə qoşa yeyla olmalıdır. Hekayə düzdür. Üç dənəsi neynədi? Səhv olmuş oldu. Keçək növbəti sualımıza. Hansı doğru deyil? Doğru komandir yazılmalıdır. Tərəfisi aynandır, bəli. Kol basa oynan yazılır, aynan tərəfisi edilir, bəli. Motor elə olmalı, motor yazılır, o yazılır. Tərəfisi də ağzımızdan çıxan səsi motor olur. Konsert oynan yazılır, aynan tərəfisi olunur. Deməli, burada bəzi sözlərin yazışında o hərf olur, tərəfisi qaydasında A olur. Orada səhv olan C variantı olacaq. Hansı variantdakı sözlərin hər ikisi səhv yazılıbdır? Baxıram, təəccüb, şair, doğrudur ki, əkici var. Şairdə y tələffüzü artırmayıb. Əla, doğru. Amma təbiidə baxıram ki, y var bir dənə. Səadət düzdür, amma təbiidə y olmaz. Radio, baxın, y olmaz. Radio olar. Amma müalicə düzdür, ü, a var, doğru. Kainatda y olmaz, kainat olar. İnşaatda da 2 dənə A olmaz. Baxın, 2 dənə 2 dənə H 2 dənə A olar, H olmaz. Kainat. İnşaat. Saat da inşaat, bunlarda qoşa A olur. Kainat. Belə yazılmalıdır. C variantı səhvdir. Diaqrama əsasən sual şərtini hansı sözü yazsaq doğru olar. Mücrü indi bu üyə əsasən mücrü ünə mühit, müdir, müxbir, mükafat. Deməli mühit ilə müdir ilə müxbir ilə mükafat nə olacaq? Ünə. Doğru cavabımız olacaq D variantı. 9-cu sual. Şəklə uyğun gələn frazoloji birləşmə hansıdır? Qız nə edir burada? Sevincindən nə edir? Hoppanır, düşür, gülür də. Burnun sallamır. Niyə burnun sallasın? Küsmüyüb ki. Cinatdan minmək. Niyə heyf əsəbləşdin ki, əsəbləşmir? Heyrətə gəlmək, təəccüblənmək deməkdir. Sevincindən yerə göyə sığmır. B variantı. 10-cu sual. Hansı qoşa saiti sözün yazışı doğru deyil? Dairə, düzdür. Xain, düzdür. Diyalogda y olardı. Diyalog. Tərəf zamanı y girir araya. C variantı olacaq. Şücayət də doğrudur. 11-ci suala baxalım. Durmalar dəstəsində daxil olan quşlar zahiri görkəminə və həyat tərzinə görə çox fərqlənirlər. Durmalar ən zəif quşlar dəstəsidir. Onların bir çox növləri qırmızı kitaba salınmışdır. Durmaların belə ağır vəziyyətə düşməsinin səbəbi yuvalarının yerini dəyişməsi və elektrik xəttlərinə çarpılmalarıdır. Boz durna ən məşhur durnalardır. Bu durnalar Avropa, Asiyan bataqlarında yaşayırlar. Onlar yerdə yuva qururlar. Deyək ki, nöqtələrin yerinə 2-y uyğun gəlir. Vəziyyətə düşməsi. Vəziyyət sözündə 2 dənə y olar, yoxsa 1 dənə y. Vəziyyətə. Deməli, qoşa 2 dənə y nə olar? Olar. Vəziyyətə. Doğru. Deyir, mətnində qırmızı rəngə vermiş söz səhv yazılıb, zəif sözü. Zəif olmalı, tərəfiz zamanı y olur. Deyir, səhv yazılıb, bəli, doğrudur, səhv yazılıbdır.
Altından xətt çəkilmiş söz, deməli, söz doğru yazılmışdır xətlərinə. Baxın dostlar, xətt sözü qoşa t ilə də düzdür. Demişdik ki, əgər sözə samitdən başlanan şəkilçi əlavə olunarsa, qoşa t-dan biri düşməlidir. Yəni, belə olmalıdır. Xətlər. Saitlə olarsa düşmür, amma samitlə olarsa düşür. Yəni, burada qoşa t-dan biri düşməlidir. Bu da deyir, doğrudur. Xeyr, yanlışdır. Deyir, mətnində göy rəngdə verilmiş sözləri cümlədə bütün sözlər necə yazılıb? Doğru yazılıb. Sizcə doğrudur, baxaq. Bozdurna ən məşhur məşhur olar. Məşhur durnalardandır. Doğru deyil, yanlışdır. 15. Mətnində nömrələnmiş sözü ömür sürmə frazoloji birləşməsi ilə əvəz etmək olar. Nömrələnmiş söz yaşayırlar. Avropa Asiyan bataqlıqlarında yaşayırlar, ömür sürmək. Deyir ki, bu nədir? Deyir ki, birləşməsinə əvəz etmək olar. Bəli, yaşayırlar, ömür sürürlər, doğrudur. Artıq oxuyub anlamaya keçirik. Müəllim dərsi izah edirdi. Arif isə pəncərədən bayıra baxır, müəllimə qulaq asmırdı. O, atasının ona aldığı yeni velosiped haqqında düşünürdü. Birdən müəllim yeni dərs haqqında Arifə sual verdi. Arif suala cavab verə bilmədi, çox utandı. Qulaq asmırdı. Burada hansı olar dinləmirdi, bilmirdi, dinləyirdi, istəmirdi. Qulaq asmırdı, dinləmir, inkar şəkilçisi var. Deməli, dinləmirdi, A olmalıydı. Belə ki, 3000 il əvvəl qədim Misirdə idman hərəkətlərinə maraq var imiş. Qədim Romada insanlar ağac üstündə məşq edirlərmiş. Həmçinin bizim ölkəmiz ən qədim dövrlərində kəndirbazlığa, güləşə maraq olmuşdu. Mətnin giriş cümləsi hansı ola bilər? Deməli, belə ki, 3000 əvvəl idman hələ qədim zamanlarda insanın diqqətini çəkmişdi. Aha. Qədim 3000 əvvəl söhbəti varsa, hələ qədim zamanlarda insan diqqətini çəkmişdi. İdman müasir dövrdə yaranmışdı, xeyir. Qədim dövrdə insanların idmana marağı olmam, inkar şəkilçisi var, xeyir. Güləş yeni yaranan idman növüdür, xeyir. Qədim dövrlərdən kəndirbazlığa güləşə maraq olub, xeyir. A variantı doğru olacaq. Təsviri sənətin ən qədim nümunələrindən Qovuzdan gəmi qayada rast gəlmək olar. Buradakı qayalarda heyvan və balıq ovu, məişət səhnələri, kollektiv rəqslər, səma cisimlər və s. təsvir olub. Mətnə əsasən hansı cümlə doğrudur? Təsviri sənətin ən qədim nümunələrini yalnız Qovuzdanda rast gəlinir. Xeyir. Təsviri sənətin ən qədim nümunələrindən yalnız Qovuzdanda xeyir. Çünki gəmi qayada da rast gəlmək baxan. Mətnində yazılıb ki, gəmi qaya. Qovuzdan gəmi qaya. Ona görə A variantı ola bilməz. İlk təsvirləri yalnız ovçuluq sənəti xeyir. Heyvan, balıq ovu, məişət səhnələri, kollektiv rəqslər, səma cisimləri, gör nə qədər şeydən danışılır. Gəmi qaya təsvirləri müasir dövrə aiddir. Xeyr, qədim dövrə aiddir. Gəmi qaya təsvirlərinə kollektiv rəqslərə rast gəlinir. Bəli, doğrudur. Bataqlar durğun su hövzələri olan çökəkliklərdə əmələ gəlir. Su bu çökəkliklərə yığılıb qalır. Zaman keçdi burada qalmış yoxsulmamır əmələ gəlir. Mətnində hansı sualın cavabıdır? Deyələk, baxaq. Bataqlar necə yaranır? Yaranması haqqında məlumat var. Deyir ki, su hövzələri yığılıb qalır. Zaman keçdi o yığılmış hissədə yoxsulmamır əmələ gəlir.
Beləliklə bataqlıq əmələ gəlir. Bəli. Soyuz səsi nədir? Yoxdur məlumat. Mamır. Mamır necə yaranır? Orada su qaldıqca mamır yaranır. Amma mamırın konkret necə yaranması haqqında, yosunun mamırın necə yaranması haqqında danışılmıyor. Sadəcə olaraq zaman keçdi orada yosundan mamır əmələ gəlməsi haqqında danışılır. Deməli, A sualının cavabı bataqlar necə yaranır? O haqda məlumat var. Şəkildə nədən bəhs olunur? Baxın, uşaqlar kitabların üstündədir. Kitabların üstündə oturmaq olmaz. Əlbəttə olmaz, amma məncə onu deməyə çalışmır. Uşaqlar bir-birlə möhkəm dost olmalıdır. Xeyr, dostluqdan danışır. Kitab oxumaq, kəşf etmə bacarığını. Baxın, yufa, kolba, yer kürəsi, raket, rəsim. Yəni, siz bir çox şeyləri kəşf edə bilərsiniz oxumaqla. Ən yaxşı kitablar, elmi kitablar da xeyr. Burada C variantı olacaq. 21. Bu səhər Aydın çox sevinclə yuxudan oyandı. Atasına rəngli top almışdı. O həyətə düşüb rəngli topla oynamağa başladı. Bir az keçdi, Aydın ağlayaraq evə qayıtdı. Balaca bacım çox ağlayırdı. Bacısı ondan niyə ağladığını soruşdu. Aydın topunun qonşusunun həyətdən düşdüyünü dedi. Bacısı gedib qonşudan topu istədi. Aydın bacısının əlində rəngli topunu görüb sevindi və deyir ki, mətnə uyğun şəkil hansıdır? Nədən danışılırdı? Topdan danışılırdı, düzdürmü? Deməli, baxın, top sözü var. Deməli, şəkildə top şəklini tapıb qeyd edirsiniz. Deməli, mətnə əsasən Aydın niyə ağlayırdı? Uşaqlarla dalaşdığı üçün, topu partladığı üçün, topu qonşunun həyətinə düşdüyü üçün. Baxın, topu, onun da mətninə baxın. Aydının topu qonşunun həyətinə düşdü. Deməli, niyə ağlayırdı? Qonşu həyətinə düşdüyü üçün. Bacısına küsdüyü üçün xeyir. Doğru cavab C variantı. 20. Mətni məntiqi sonluqla tamamlayın. Deməli, bacısı gedib qonşudan topu istədi. Aydın bacısının əlində rəngli topu görüb çox sevindi və bacısına niyə təşəkkür etdi? Ağlamağa başladı. Bacısı ilə dalaşdı, bacısını ağlatdı. Əgər bacısı gedib qonşuluqdan götürübsə topu, sonda bacısına niyə? Bəli, təşəkkür edər. 24. Mətninə uyğun gəlməyən cümlə hansıdır? Bu səhər Aydın çox sevincə yuxudan oyandı. Aha, mətnin ilk giriş cümləsi ola bilər. Bir az keçdi və Aydın ağlayaraq evə qayıtdı. Aha. Balaca bacım çox ağlayırdı. Axı ağlayan kim idi Aydın? Bacısı niyə ağlasın ki? Orada uyğun gəlməyən üçüncü cümlə olacaq. 25-ci sualımıza baxaq. Deyil, mətnin əsasən hansı doğru deyil? Qəhrəman, Aydın, bacısı, atası və qonşu. Bizə uyğun uyğun deyil. Mətnində Aydın var. Atası var. Qonşu var. Bacısı var. Bacı var. Qonşu sözü də var. Deməli, doğrudur. Hadisə Aydın oynaması və topun qonşu həyətinə düşməsi. Aha, doğrudur. Zaman axşam üstüdür. Zamana baxa. Axı deyir səhər. Yanlış. Məkan da həyətdir. Həyətə düşüb. Bəli, həyətdə hadisə baş verirdi. Doğrudur. Səhv olan axşam üstüdür ki, deyil. Səhər tezdən oynayır. Çünki yuxudan səhər tezdən oyanır. Hadisələr səhər cəryan edir. Dostlar, bu videomuzda Azərbaycan dilini izah elədim, dil qaydalarına və oxuyub anlama aid olan sualları. Növbəti videomuzda isə artıq riyaziyyatı izah verəcəm. Hələlik.